Bugün bizim elimizde olan Şuşaya yakın olan araziləri Şuşa rayonu inzibati ərazi vahidində birləşdirmək, eyni zamanda su qovuşan və talış məntəqələrini Tərtər rayonuyla birləşdirmək, qalan ermənilərin hazırda yaşadığı əraziyə rayon statusu olaraq Xankəndi rayonu ya Xocalı rayonu verərək, biz artıq statusu qəbul eləmədiyimiz bir halda, status artıq gündəmdən çıxıbdır, bizim problemimiz yalnız bir rayonla olur və rayonda olan separatçı qüvvələrlə olur və biz də bunu tədricən həll etmiş oluruq. Bu təbii ki, mənim subyektiv fikrimdir. Bu olarsa daha çevik bir idarə etməyən əldə edə bilərik. Milli Məclisdə Millət Vəkili Fazil Mustafanın etdiyi bu çıxış ictimaiyyət tərəfindən bir mənalı qarşılanmayıb. Çünki deputatın bu təklifi Azərbaycanın hazırki mövqeyinə, xüsusən də Qarabağdakı milli maraqlarımıza uyğun gəlmir. Azərbaycan dövləti hansısa separatçı qüvvəni və onu nəzərə tutaraq, onu nəzərə alaraq addımlar atmır və atmamalıdır. Belə bir addım Azərbaycan dövlətinin fəaliyyətində nəzərdə tutulmayıb, tutula da bilməz. Digər tərəfdən hesab edirəm ki, çevik idarəetmədən söhbət gedirsə, məhz bütün Azərbaycan Respublikasının bütün ərazilərində belə bir addım atıla bilər, paralel olaraq bu Qarabağ bölgəmizə də şamil edilə bilər. Əksinə, hansısa bir bölgəni fərqləndirməklə, xüsusilə vaxtilə işğal altında olan ərazilərimizə əhatə edən bölgəni, xüsusilə də Rusiya Sürməramlı Qüvvələrinin nəzarəti altında olan müvəqqəti dövr üçün nəzarəti altında olan əraziləri fərqləndirmək və orada fərqli bir idarəetmə statusunun yaradılması və inzibati bölgünün həyata keçirilməsi düzgün deyil və bunu Azərbaycanın erməni separatçı qüvvələri qarşısında zəifliyi, acizliyi kimi qiymətləndirə bilərlər. Həmçinin ərazilərin idarə edilməsi baxımından separatizmin hələ də qaldığı və rəsmi Bakıya tabi olmayan qüvvələrlə mübarizə aparmaq istiqamətində təklifin mahiyyəti maraq doğurur. Azərbaycan ərazisində olan ermənilərlə rəsmi Bakı arasında Azərbaycan cəmiyyətinə inteqrasiya olunmaq istiqamətində də ermənilərin mühüm addımlar atıla bilər. Əhalinin nisbətinin dəyərləndirilməsi, şəhərin baş planının nəzərdən keçirilməsi və digər məsələlər cari səviyyədə, gündəlik xarakterdə həll oluna bilər. Bununla da Azərbaycanın ərazi bütövlüyünün tam mənasında bərpa olunması istiqamətində müəyyən irəliləyiş əldə etmək ola bilər. Təbii ki, Azərbaycanın separatçılarla mübarizə aparmaq cəsarəti də, gücü də, təcrübəsi də yetərincədir. Çünki güclü tərəf düşmən yox, Azərbaycandır. Azərbaycan isə heç bir qüvvədən çəkinmədən suverenliyini tam mənası ilə bərpa edəcək. Mərahim Nəsib, Əli Səfərov, Baku TV.